Qoç, daxili gərginliklə mübarizədən qalib çıxa bilsəniz, bugünün ümumi fonu sizi qane edəcək. Ola bilsin ki, yaxşı insanlar tərəfindən perspektivli təkliflər də ala biləsiniz. Buğa, kifayət qədər xoş məqamlar yaşayacaqsınız. Bir tərəfdən yeni iş güzel əlaqələr, digər tərəfdən isə ətrafınızdakıların sizə bəraət kazandırması ovqatınızı yüksəldəcək. Əkizlər, ilk növbədə səhətinizə diqqət edirin. Sağlam qidalanmaya üstünü verin. Gününüzü ulduzların düzülüşü ilə bərabər həm də hava şəraitinə uyğun planlaşdırın. Xərçəng, hər mənada düşərli gündür. Rastlaşdığınız hər bir hadisə ürəyinizdə xəbər verəcək. Əlbəttə ki, bunun üçün özünüzdə canfəşanlıq göstərməlisiniz. Sövdələşmələrdə aktiv olun. Şir, səhətinizin qayğısına qala bilsəniz, gün ərzində başqa narahatlığınız olmayacaq. Nahardan sonra sevindirici xəbərlər və ya ürəyinizcə olan təkliflər alacağınıza şübhə etməyin. Qız, neçə vaxtdan bəri daxilinizdə mövcud olan gərginlik səngimədiyindən nahara qədərki ovqatınız aşağı ola bilər. Sonraki saatlarda isə sürprizlər gözlənilir. Odur ki, elə əvvəldən əhvalınızı xoş ovqata yükləyin. Tərəzi, bugünü təsadüflərlə başa vuracaqsınız. Gözləmədiyiniz adamlarla ağınıza gətirmədiyiniz xəbərlərlə rastlaşacaqsınız. Maliyyə problemləriniz qismən həll olunacaq. Əqrəb, astroloji göstəricilər yalnız səfər və qonaqlılar üçün səmərəli vaxt olduğunu bəyan edir. Fəaliyyət zəminində isə işləriniz daşa dirənə bilər. Vacib məsələlərin həllini növbəti günədək təxirə salmağınız məsləhətdir. Oxatan, ulduzlar kənar təsirlərdən uzaq olmağı, yalnız öz qərarınızla addım atmağı tövsiyə edir. Sözünüzün üstündə durmağı bacarın. Yalan yerinə yetirə bilməyəcəyiniz vədlər verməyin. Oğlaq, maliyyə problemləriniz olsa da bu işgüzarlığınızı azaltmayacaq. Hətta ola bilsin ki, axşam saatlarında maraqlı və perspektivli təkliflər alasınız. Addımlarınızda məsuliyyətli olun. Dolça, sürətli, aktiv, enerji həllər tələb edən gündür. Belə həllər yaşam, işlər, fəaliyyət və tapşırıqlarda ciddi dəyişikliklərə səbəb ola bilər. Narazılıq yaranan müstəvidə dəyişikliklər edin. Balıqlar, qəfil informasiya, görüş və ya problem fərqli davranmağınızı şərtləndirə bilər. İntuisiyanızın verdiyi siqnalları qulaq ardına vurmayın. Diqqətli olun.